Rıza İctimai Birliğinin təşəbbüsü və təşkilatçılığı ilə təşkil olunmuş Qərbi Azərbaycana qayıdır, tarixi, mədəni və hüquqi əsasları adlı beynəlxalq konferansı açıq elan edirəm. Prezident Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuz torpaqlarımızı azad edib. Azərbaycan xalqı dəmir yumruq ətrafında birləşərək BMT qətnamələrini yerinə yetirib. Növbəti məqsəd Qərbi Azərbaycanlıların arzularının reallaşması, onların qədim əcdadlarının yurduna qayıdışıdır. Bütün dünyaya aydındır ki, istənilən hər bir sayədə nəyi, necə, nə vaxt etmək lazımdır, liderimiz yaxşı bilir. Gerçekten bu konferans tarihi bir konferans. Yabancı eksperlerin, tarihçilerin de katılması bu konferansa büyük önem katmaktadır. Məlum oldu ki, 277 yaşayış məntəqəsindən şəhər, qəsəbə və kənddən soydaşlarımız qovulub. 24 rayonu əhatə edən 277 yaşayış məntəqəsindən soydaşlarımız qovulub, çıxarılıb. Une partie du territoire a été donnée aux Arméniens et là-bas ils ont créé cet état.